Hamiya salam dostlar, yeni bir videoda yeni bir pul kazanma saytı ilə sizin qarşınızdayım. Bugünkü saytdan biz rubl kazanacağıq. Daha doğrusu desem oyun oynayaraq pul kazanacağıq. Əslində oyun dediyim isə bir mining sistemidir. Yəni biz rubl mining edəcəyik və ya istəsək yatırımla, istəsək yatırımsız biz mining edəcəyik. Sayt 52 gündür işləyir və 64509 saytda qeydiyyatdan keçən şəxs. Buradan da görsən 6.305.374 rubl bu saytdan pul çəkilib. Qeydiyyat linki aşağıda yerləşdirmişəm. Qeydiyyat linkinə tıkladıqda qarşımıza belə bir səhifə açılacaq. Bu səhifədə qeydiyyatınızı edəcəksiniz. Qeydiyyat üçün bu hissəyə özünüzə login yerləşdirəcəksiniz. Daha sonra e-mailinizi yerləşdirin və kod qoyun və təkrar kodunuzu bura yerləşdirin. Hər ehtimala qarşı e-mailinizi yoxlayın, çünki təsdiqləmək üçün mesaj göndərmiş ola bilərlər. Orada linkə tıklayaraq öz hesabınızı təsdiqləmiş olacaqsınız. Bunları yazdıqdan sonra sözdə account düyməsini sıxırıq və qeydiyyatdan keçmiş sayılırıq. Mən indi öz hesabıma keçirəm. Gördüyünüz kimi mənim hesabım budur. Hesabımda hər şeyi görə bilərsiniz. Məsələn, mən 1.63 rubl bu saytdan pulumu çəkmişəm və bir maşınım var. Bu oyunda biz maşın üzərindən mining edəcəyik. İndi hər şeyi nöqtəsən kimi sizə izah edəcəm. Səhifə öz hesabınıza girdiyinizdə sizə sadəcə bir maşın verəcək. Hyundai Solaris adlı maşını sizə hədiyyə edəcək və bu sizin mining üçün çox yardımcı olacaq. Taksopark hissəsinə yerləşdiriləcək bu maşın. Taksopark hissəsinə girdikdə belə bir səhifə açılacaq. Bu səhifədə hər şeyi görəcəksiniz. Məsələn, burada müxtəlif maşınlar və hər biri müxtəlif bizə qazanclar verir. Məsələn, bizə verdikləri bu maşın bizə saatda 0.10.27 rubl pul verir. Əlbəttə ki, bu çox az puldur. Aya 2 rubl edir və bu bizə sərfəli deyil. Bunun qiyməti 10 rubldur. Amma təbii ki, heç yerdən qazanc olduğundan heç bir şey deyə bilmərik. Yəni, oturduğunuz yerdə heç bir şey etmədən siz yenə də o 2 rublu qazana bilərsiniz. Digər maşınlar da var. İstəsəniz yatırım edərək bu maşınları ala bilərsiniz. Məsələn, bu hissədə ən bahalı maşın Mercedes Maybach'dır. 6990 rubladır. 3.10 rubl saatda mining gücü var. İstəsəniz ala bilərsiniz. Yəni, hal-hazırda mən bu sayta etibar edirəm. Yəni, hələ ki etibar edirəm, 52 gündür işləyir. Həmişə də ödənişini vaxtında edir. Məsələn, mən buradan 1.63 rubl çəkdim. Elə həmin saniyə həmin pulumu mənim hesabıma yüklədi. Burada mining, burada 1 rubl olduqda siz bunu öz hesabınıza çəkə biləcəksiniz. Hal-hazırda məndə az olduğundan pulu öz hesabıma çəkə bilmirəm. Pulu çəkdikdə Dilya Wallet hissəsinə gələnir. Bu hissədə olan pulu siz çəkə bilərsiniz. Bu hissədə olan pulu isə çəkə bilməzsiniz. Yalnızca maşın almaq üçün bu pulu istifadə edə bilərsiniz. Digər bir hissədə var car sharing. Bu düyməni sıxdıqda yenə qarşımıza belə bir səhifə açılacaq. Buradan isə yalnızca mining, yəni buradan bizə hədiyyə etmirlər, özümüz almalıyıq. Bu maşınları görürsünüz. Ən bahalı maşın burada Bentley Mulsan'dır. 9990 rubl qiyməti var və bizə saatda 4.50 rubl verir. Yəni mining gücü saatda 4.50 rubldur. Bu da gözəl qazanc verir. Yəni saat başı siz 4.50 rubl qazanırsınız. Təbii ki, bunun da aylıq qazancına baxsaq, Bentley Mulsan'ın da aylıq qazancına baxsaq 3246 rubl 75 kopikdir. Yəni həftəlik 757 rubl, günlük 108 rubl, saatlıq isə 4.50 rubl qazana bilərsiniz. Məncə sərfəlidə 10.000 rubl yüklürsünüz və bu qədər pulu 3 ayda çəkirsiniz. Amma təbii ki, heç kimə o qədər də tövsiyə etmirəm pul yükləməyi, çünki internetdə, yəni hər an sayt bağlana bilər və pulunuz ortalıqda itə bilər. Ona görə ən yaxşısı yatırımsız etməkdir. Yatırımsız üçün biz Zarabotok düyməsini sıxırıq və burada surfing sayt hissəsinə daxil oluruq. Burada müxtəlif saytlar var. Müəyyən saniyələr izləyərək siz burada yazılan rubl qazanırsınız və daha sonra burada 1 rubl olduqda bu hissəyə ötürüb maşın ala bilirsiniz. Və ya bu hissəyə yüklənir, siz onu avtomatik olaraq öz elektron pul kisəvizə çəkə bilirsiniz. Məsələn, bir saytı izləyək. Məsələn, 40 saniyə izlə 0.064 rubl verək deyir bizə. İndi 40 saniyə izləyirik. Dostlar, hal-hazırda 40 saniyə keçdi. Siz bunu görmədiniz. Mən montajda bunu siləcəm. Qarşımıza belə bir kapça çıxır. 69 tıklayırıq. Yəni orada yazılan rəqəmi burada tıklamalıyıq.
saytdan çıxırıq və bu bizim balansımıza yüklənir. Məsələn, saytı yeniləyək. Gördüyünüz kimi balansa yükləndi. Aşağı endikdə gördüyünüz kimi burada müxtəlif saytlar var. Hər birini izləyərək siz rubl qazana bilərsiniz. Təbii ki, burada az olmur. Gündə 40-a yaxın, bəlkə də 40-dan çox belə sayt olur. Yəni hər birini izləyərək pul qazana bilərsiniz. Gələk digər hissəyə. Ecdevni bonus hissəsi var. Hər gün 24 saatdan biri gəlib bura tıklayırıq və biz pulumuzu alırıq. Pul Dilya Pokpok hissəsinə yüklənir. Yalnızca buradan aldığınız puldan siz maşın almaqda istifadə edə bilərsiniz. Digər hissəyə keçək. Zadan hissəsi var. Burada bir çox tapşırıqlar var. Bu tapşırıqlar yerinə yetirərək qıraqda yazılan rublları qazana bilərsiniz. Təbii ki, buradan qazandığınız pulları avtomatik olaraq öz elektron pul hissənizə çəkə bilərsiniz. Gələk bu sayta necə pul yükləyə bilərik? Tıklayırıq və qarşımıza belə bir səhifə açılır. Rubl, dollar, evro, kriptovalyutanı istədiyimiz bir pul birimini buradan seçirik. Summanı buraya yazırıq. Məsələn 100 rubl. Yazdıqdan sonra aşağıdan hardan pul çəkmək istədiyimizi qeyd edirik. Burada gördüyünüz kimi demək olar hamısı var. WebMoney'dən başqa istədiyiniz birini seçirsiniz və pulunuzu çəkirsiniz. Əlbəttə tanıtdığım saytlar içərisində Payer ən sərfəlisidir, ən faiz aşağı komissiya kəsdiyi bir elektron pul hissəsidir. Hamiyada onu tovsiye edirəm. Pul çəkmək göstərirəm. Zarobotka düyməsini sıxırıq. Açılan səhifədə görürsünüz ki, Payer, Kiwi, Yandex.Dengi, Visa yalnızca Rus istifadəçilərinə, Megafon, Beeline, Tele2, Privat Bank. Bunlar bu aşağıda bu 5 dənəsi yalnızca Rus qeydiyyatından keçənlər üçündür. Yəni Rus vətəndaşları bundan pul çəkə bilərlər, həm də bunlardan çəkə bilərlər. Sadəcə Türk və bizimkilər, yəni Azərbaycanlılar üçün yalnızca bu üçü sərfəlidir. Mən pulumu həmişə Payerə çəkirəm. Yəni bunları o qədər sevmirəm. Sadəcə Payer minimum 1 rubl çəkmək olur və komissiyası 0.95%-dir. Yəni 1 rubl çəkdikdə bizim hesabımıza 99 kopik yüklənir. 50 rubl çəkdikdə isə 49.25 rubl bizim hesabımıza yüklənir. Yandex.Dengi'də isə bu daha çox komissiyadır. Minimum 5 rubl çəkə bilirik və 5 rublun 2%-ni kəsir bizdə. Əlbəttə qazandığınız pulu, yəni Dilya.Da qazandığınız məbləği bu hissədən pulunuzu çəkə bilərsiniz. Hər bir şəxsin özünə uyğun referal hissəsi var, referal linki var. O referal linki bizi dostlarınıza göndərərək oradan qeydiyyatdan dostlarınızı keçirdə bilərsiniz və dostlarınız işlədikcə sizə pul gələ bilər. Mənim referal linkim aşağıda qeyd olunub, burada da görürsünüz. Aşağı getdikdə My Profil var. Buradan öz profilinizi düzəldə bilərsiniz. Kalkulyator var. Qazancınızı hesablaya bilərsiniz. Məsələn, biz girək, sizə nümunə olaraq göstərək. Məsələn, Avto Taksoparka 2 hissədir, yəni Karşenika, bir də Taksoparka. Burada olan maşınınızı yazırsınız. Mən məsələn Hyundai Solaris'im var, bir dənə. Onu sadəcə hesablayıram. Bu mənə göstərir ki, 30 günə 2 rubl qazana bilərəm, 7 günə 46.6. Deməli, mən bu saytda 7 gün varam ki, mənim bu qədər pulum olub. Hal-hazırda mən bu 10 rubl edib, bunu 2 edəcəm. 2 etdikdə isə mənim qazancım bu qədər olacaq. Həftəyə təqribən 1 rubl pul qazanacam. Amma sizin oyun başlayanda bir dənə Hyundai Solaris'in olduğunu saysam və məsələn Porsche Panamera aldığınızı nəzərə alsam, onda siz 7 günə 108 rubl pul qazanacaqsınız. Günə isə 15.46 hesablanır. Bu proyektin statistikasına baxaq. Statistika bizə göstərir ki, bu sayta 8.767.000 rubl pul yüklənib, 2.500.000-ə yaxın pul çəkilib, 64.512 nəfər qeydiyyatdan keçib və 10.360.357 surfing saytlarda kliklənib, yəni saytlar izlənib. Aşağıda da çəkənləri görə bilərsiniz. Məsələn, Bizon adlı bir qeydiyyatdan keçən şəxs var, 227.054 rubl pul çəkib. Obmen balansı necə edəcək, o haqda danışım. Obmen balans hissəsini tıkladıqda qarşımıza belə bir səhifə açılır. Siz burada Dilya.Da hissəsində, yəni surfing saytı etməklə və ya tapşırıqlar yerinə yetirməklə sizin balansınız bura yüklənəcək. Bu balansı siz bu balansa ötürərək maşın ala bilərsiniz. Məsələn, bizim burada 0.09 rublumuz var. Onu bu hissəyə köçürmək istəyiriksə, bu hissəyə yazırıq onu və
bu düyməni sıxırıq. Amma təbii ki, burada minimal summa var. 1 rubl olsa biz bunu edə bilərik. İstəsək qazancımızı reklam üçün də istifadə edə bilərik. Burada minimum 10 rubl olmalıdır ki, biz onu reklamda istifadə edək. Əgər reklamda pulumuz varsa, həmin pulu biz maşın almaqda istifadə etmək istəyiriksə, minimum 10 rublumuz olmalıdır və 5% komissiya bizdən kəsəcək və bu da sərfəlidir. Yəni, məncə siz qazancınızı, ilk qazancınızı maşın almağa sərf edin, daha sonra ikinci qazancınızı isə çəkməyə çalışarsınız. Sayt gözəldir, aşağıda qeydiyyat linkində yerləşdirmişəm. Məndən bu qədər dostlar. Saytda qeydiyyatdan keçmək istəsəniz aşağıda qeydiyyat linki yerləşdirmişəm və YouTube kanalımıza da abunə olmağı və bu videonu bəyənməyi unutmayın. Növbəti qazanclı videolarda görüşmək üzrə. Hamınız sağ olun.